Rusiyanın strateji planlarında Azərbaycanın rolu böyükdür. İki ölkə arasındakı münasibətlər qardaşlıq xarakteri daşıyır. Bu haqda Cocuq Mərcanında keçirilən konfransa fikirlər səsləndirilib. İki dəfədir ki, işğaldan azad olunmuş ərazilərdə hər iki tərəfdən olan mütəxəssislər Moskva ilə Bakı arasındakı münasibətləri müzakirə edirlər. Politolog Aleksandr Dugin hesab edir ki, Azərbaycanlı və Rus deputatların iştirakı ilə keçirilən konferans bir daha onu göstərdi ki, iki ölkə arasında bir çox sahələrdə, o cümlədən hərbi siyasi əməkdaşlıqda da sıx müttəfiqlik əlaqələri mövcuddur. Tədbirin Cocuq Mərcanında keçirilməsi isə rəmzi məna daşıyır. Bu simvolik göstəricidir və bir daha onu sübut edir ki, Azərbaycanla əməkdaşlıq sadəcə sözdə deyil. Əgər Rusiyalı deputatlar bu kəndə gəliblərsə, deməli bu Azərbaycan ərazi bütövlüyünün bərpası uğrunda apardığı siyasi kursun simvolik dəstəklənməsi deməkdir. Qeyd etməliyik ki, Azərbaycan bu siyasi kursu çox ağıllı və ardıcıl şəkildə aparır. Bu həm də onu göstərir ki, Azərbaycan faktiki olaraq bugün Cənubi Qafqazda Rusiyanın yeganə hərtərəfli müttəfiqidir. Aleksandr Dugin qeyd edir ki, indi erməni tərəfi iki xalqın qarşı durmasında Rusiyadan istifadə etməyə çalışır. Lakin buna yol vermək olmaz. Çünki Rusiya bütün dünya kimi Azərbaycanın ərazi bütövlüyünü tanıyır və bu ölkəni əsas müttəfiq kimi qəbul edir. Biz nahaq yerə demirik ki, Azərbaycan bizim Cənubi Qafqazdakı əsl və əsas müttəfiqimizdir. Özü də Ermənistanda qərb dairələrinə yaxın Amerikanın təsiri altında olan qüvvələr hakimiyyətə gələndən sonra Azərbaycan Rusiyanın yeganə müttəfiqidir. Biz burada bir daha nümayiş etdirdik ki, bizim üçün Cənubi Qafqazda əsas tərəfdaş kimdir. Konferans həm də Azərbaycan və Rusiyanın prezidentlərinin ittifaqının sistematik xarakter daşlığını göstərmiş oldu. Rusiyalı jurnalist Maksim Şevçenkonun sözlərinə görə bu konferansda Rusiyanın sağlam vətənpərvər qüvvələri prinsipial mövqe ortaya qoymuş oldu. Bu mövqe isə ondan ibarətdir ki, Azərbaycanın torpaqlarının işğalına son qoyulmalıdır. Şevçenko hesab edir ki, Rusiya tərəfinin nümayəndələrinin qısa müddət ərzində həyatın yenidən canlandığı kəndi öz gözləri ilə görməsi böyük önəm daşıyır. Mən gördüm ki, insanlar necə bu kəndə qayıdır, küçələrdə uşaqlar qaçır. Bu demək olar ki, qalıqlar üzərində qurulmuş gözəl bir kənddir. Biz bu kəndin sakinləri ilə söhbət etdik. Xocalının icra başçısı olmuş şəxs bizə ailəsinin, anasının, nənəsinin necə qətlə yetirilməsindən danışdı. Bu, böyük faciədir. Ona görə hesab edirəm ki, Azərbaycan və Rusiyanın vətənpərvər insanlarının mənəvi yaxınlaşması baxımından bu toplantının böyük əhəmiyyəti oldu. Biz Rusiya və Azərbaycanın konsepsiyasının birləşdirilməsi, yaxınlaşdırılması kimi məsələlərdən danışdıq. Belə məlum oldu ki, bunlar bizə çox lazımdır. Rus ekspertləri qeyd edirlər ki, istənilən məsələnin həllində cəmiyyətlər arasında dialoqun mövcudluğu vacibdir. Bu konferans bir daha sübut etdi ki, Rusiya özünün dostu və müttəfiqi olan Azərbaycanın ədalətin bərpası uğrunda mübarizəsini sona qədər dəstəkləyəcək. Fərəz Sabirqızı, Ennara Əliyeva, Rüfət Ələkbərov, CBC.